Ötən gün Prezident İlham Əliyev Mədəniyyət Nazirinin təyin olunması ilə bağlı video formatda qəbul keçirərkən, bu il Şuşada iki önəmli tədbirin keçiriləcəyini bildirib. Bunlardan biri Xarı Bülbül Festivalı, digəri isə Vaqif Poeziya günləridir. Bu tədbirlərlə bağlı fəaliyyət proqramının nə vaxt hazırlanacağı, Azərbaycan Yazıçılar Birliyinin üzərinə düşən vəzifələr və digər məqamlar xüsusunda Misiya TV-yə açıqlama verən qurumun mətbuat katibi şair Xəyal Rıza qarşıdakı mərhələdə müzakirələrin aparılacağını bildirdi. Bu bir ənənəvi layihədir, bilirsiniz ki, uzun illər bundan əvvəl həm Xarı Bülbül festivalı, həm də Vaqif Poeziya günləri mütəmadi olaraq keçirilirdi və düşünürəm ki, həm də Şuşanın mədəniyyət paytaxtı elan olunmağı, bu ilin nizami ili elan olunmağı, bu sərəncamlar həm ədəbiyyatımızın ilavasıca xeyrinə olan bir layihələrdir, həm də eyni zamanda dünyaya bir ismarışdır. Həm Azərbaycan xalqının mədəniyyəti ilə bağlı, ədəbiyyatı ilə bağlı tarixi köklərimizin nümayişi, həm də eyni zamanda nizamini bilirsiniz ki, bəzi ölkələr mənimsəməyə çalışırlar ki, nizami güya onlarındır, nizami güya başqa bir de yazıb və elə bunun özü də bir mesaj olacaq ki, nizami Gəncəvi Azərbaycanın böyük şairidir, Azərbaycana məxsus. Şuşanın mədəniyyət paytaxtı elan olunması o deməkdir ki, Şuşada təkcə Xarı Bülbül festivalı yox, təkcə Vaqif Poeziya günləri yox, möhtəşəm silsilə layihələr həyata keçiriləcək və elə mənim də şəxsən özümün düşündüyüm bir çox layihələr var. Bilirsiniz ki, mən Şairlər Günü layihəsinə rəhbərəm. Düşünürəm ki, Şairlər Günü'nün birini də Molla Pənah Vaqifin və Yunus Əmrənin xatirəsinə Şuşada keçirmək lazımdır. Bundan başqa 2020-ci ildə birinci Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı keçirmək istəyirdik. Bu mənim layihəm idi və müxtəlif Türk dilli ölkələrdən tanınmış qələm adamları dəvət edəcəkdik, həm də yayın evləri dəvət edəcəkdik. Bu əsl kitab bayramı olacaqdı. Qismət olmadı pandemiyaya görə, amma bəlkə də kim bilir, bunu da elə Şuşada keçirərik inşallah. Tədbirlərin bu il hansı aylara təsadüf edə biləcəyinə gəldikdə isə Xəyal Rıza konkret vaxt barədə fikir bildirməyin hələlik tez olduğunu dedi. Cənab Prezident qəti şəkildə bildirdi ki, bu il hər iki tədbirin keçirilməsi vacibdir və ona görə də tarix müəyyənləşəndən sonra hansı tarixdə keçirilməsi nə olmalıdır, bundan bağlı mütəmadi olaraq yəqin ki, hazırlıq mərhələsində görüşlər keçiriləcək, belki lazım olsa toplantılar keçiriləcək və s. Yəqin ki, yay aylarına təsadüf edəcək, amma bərbaşdan heç nə demək olmaz. İnşallah arzulayaq ki, fevral-mart ayında bu pandemiya bitsin. Bilirsiniz ki, artıq vaksinlər tapılıb. Bir çox ölkələr tərəfindən bitəndən sonra da inşallah hər şey gözəl olacaq Allahın köməkliyi.